Salam ağıllı ballar. Bizim bugünkü Azərbaycan dilindən olan mövzumuz meynə niyə ağlayır mətni üzrə işdir. Keçən dəfəki tapşırıqma əsasən siz yəqin ki artıq mətni oxumusunuz və biz bugün birinci işimiz lüğət üzrə iş olacaq. Yəni mətndə gördüyümüz bəzi sözlərin mənalarını izah eləməyə çalışacağıq. Uşaqlar, həmin sözləri artıq mən sizin üçün müəyyənləşdirmişəm. Siz də kitabınızda o sözlərə baxa bilərsiniz. Həmin sözlər mali şriflə yazılmışdır. Bu sözlər bunlardır. Budamaq və zox. Uşaqlar, gəlin öncə həm budamaq, həm zox sözlərini mətnimizdə olan cümlə daxilində oxuyaq. Daha sonra isə onların mənalarını izah eləyək. Birinci, budamaq sözü ilə başlayırıq. Murad əmi evlərinin qabağındakı meynəni budamaqla məşğul idi. Uşaqlar, budamaq ağacın artıq qol budağını kəsmək deməkdir. Mən artıq burada onun mənasını yerləşdirmişəm. Yadınızda saxlayın ki, bu ağaca heç bir ziyan törətmir. Əksinə, onun daha da yaxşı inkişaf eləməsinə kömək eləyir. Ağacın artıq qol budağını kəsirlər, yəni onu buduyurlar. Yəqin ki, siz yaşadığınız ərazidə, hətta küçələrdə gəzərkən belə bunu görmüsünüz. Çünki yaşlı ağaclar həddindən artıq çox budaqları olduqda və onlar digərlərinə mani olduqda onları da buduyurlar. Və ikinci sözümüz isə zox sözüdür. Zox sözünə aid olan cümləni də oxuyuruq. Meynə artıq yaşıllaşmış budaqları yeni zoğlar atmışdır. Uşaqlar, zoğu isə gövdənin yarpaqla örtülü ən cavan hissəsinə deyirlər. Yəni, bu sanki bir budaqdan çıxan çıxıntıdır, yeni çıxıntıdır və ondan artıq yarpaqlar, tumurcuqlanan hissə çıxır. Bu qədər uşaqlar, biz artıq budamaq və zox sözlərinin mənalarını izah elədik. İndi isə növbəti tapşırıqımıza keçirik. Növbəti tapşırıqımız isə həm şəkillə, həm də ki, mətnin məzmunu ilə bağlıdır. Bu tapşırıqa əsasən siz həm şəkilə baxmaqla, həm də oxuduğunuz mətnin məzmunundan çıxış eləyərək bu suala cavab verməlisiniz. Sual belədir. Elşən meynənin budaqlarını nə vaxt kəsmişdi? Qışda, yazda, yoxsa payızda? Uşaqlar, gəlin əvvəlcə şəkilə baxaq. Şəkildə nə görürük? Şəkildə yaşıllaşan bir meynə görürük. Əgər o yaşıllaşırsa, deməli o qış fəslində ola bilməz. Çünki qış fəslində heç bir ağac, yəni meynə yaşıllaşmır. Yəni, yazda və payızda ola bilər. Çünki bildiyiniz kimi payızda da bəzi bitkilər yaşıllaşır, bar gətirir. Daha sonra isə yarpaqları saralır. Gəlin oğlanın geyiminə baxaq. Oğlanın geyimi nazikdir və buradan da belə nəticəyə gəlmək olar ki, çox güman ki, o payız fəslində deyil, yaz fəslində ola bilər. Amma biz fikrimizi təsdiqləmək üçün mətnin məzmununa mütləq baxmalıyıq. İndi isə gəlin, mətnin məzmununa aid olan hissəni oxuyaq. Uşaqlar, birinci abzasa nəzər yetirsək, orada bildirilir ki, payızın son ayı idi. Murad əmi evlərinin qabağındakı meynəni budamaqla məşğul idi. Deməli, Elşənin atası Murad əmi payızın son ayında, yəni noyabr ayında ağacları, meynələri buduyur. Və ikinci abzasa baxırıq. İkinci abzasta isə bir neçə ay keçdi. Bir gün Elşən pəncərədən həyətə baxırdı. Meynə artıq yaşıllaşmış, budaqları yeni zoğlar atmışdı. Deməli, bir neçə ay keçibsə, artıq payızdan bir neçə ay sonra qışın bitməsidir. Əgər bunu meynələrin də üzərində yeni yarpaqlar çıxıbsa, deməli o yaz fəslidir. Payız bitib, qış bitib və yaz fəslidir. Deməli, burada biz həm şəklə, həm də mətnin məzmununa əsasən müəyyənləşdirdik ki, Elşən meynənin budaqlarını yaz fəslində budamışdı. Elə ona görə də budaqlardan su damcılayırdı. Gəlin, indi növbəti tapşırıqa baxaq. Uşaqlar, növbəti tapşırıq isə səbəb-nəticə cədvəlinin qurulması ilə bağlıdır. Artıq iki sətrin bəzilərində səbəb, bəzisində isə nəticə verilmişdir. Biz isə onu tamamlamalıyıq. Gəlin, tamamlayaq. Uşaqlar, görürsünüz ki, birincidə səbəb olan hissədə verilib, Elşənin atası meynəni budadır. Uşaqlar, görürsən, bunun nəticəsində nə oldu? Təbii ki, nəticədə meynə yaxşı bar verdi. Çoxlu üzüm yetişdi. Biz yaza bilərik ki, meynə yaxşı bar verdi. Nəticə də bu oldu. İndi isə uşaqlar, ikinci sətrə nəzər salırıq. İkinci sətirdə isə artıq nəticə verilmişdi. Biz isə onun səbəbini axtarmalıyıq. Nəticədə deyilir, Elşənin kəsdiyi budaqlardan su damırdı. Sizcə buna səbəb nə idi? Niyə o atası budayarkən heç bir su axmamışdı? Amma Elşən
budaqları kəsərkən, meynənin budaqlarını kəsərkən orada su damcılayırdı. Çünki Elşən yaz fəslində bu meynəni budamışdı. Gəlin onu yazaq. Elşən yazda meynəni kəsmişdi. Biz artıq səbəb və nəticə cədvəlini tamamladıq. İndi isə növbəti işimizə keçirik. Növbəti işimiz isə sizin distant dərslərdə müzakirə edəcəyiniz mövzulardan biridir. Gəlin baxaq. Mətndə atanın izahı sizi qane etdimi? Uşaqlar, mətnin içərisində göy rəngli atanın izahı verilən hissə var. Həmin hissəyə əsasən siz bildirməlisiniz. Görəsən, atanın izahı sizi qane etdi. Bəs siz özünüzdən yaşlı kiçiyə necə müraciət edərsiniz və ona bu cür hadisələri necə izah edərsiniz? Bax, bu haqda mütləq yoldaşlarınızla müzakirə aparın və müzakirənizin nəticəsində siz hər hansı bir nəticəni əldə edəcəksiniz. Və biz sonuncu, 9-cu çalışmamıza nəzər yetiririk. Cümlələri oxuyun və nümunəyə uyğun olaraq cədvəli dəftərinizdə tamamlayın. Uşaqlar, burada cəmi 3 cümlə verilmişdir. Həmin 3 cümləyə əsasən mən cəmi 1 cümləni sizinlə bərabər işləyəcəyim. Digər 2 cümləni isə artıq siz yerinə yetirəcəksiniz. Gördüyünüz kimi cədvəldə söz xanası, cümlədə rolu, sual və nitq hissəsini müəyyənləşdirə biləcəyimiz bir xanalar verilmişdir. Birinci cümlə belədir. Elçin budağı kəsdi. Uşaqlar, elçin mübtəda, kim və isim olaraq göstərilmişdir. İndi isə gəlin budağı və kəsdi sözlərini oraya əlavə edək və onların xanalara müvafiq olaraq hissələrini yazaq. Gəlin birincini yazaq. Elçin və ikinci sözümüz budağı. Uşaqlar, budağı cümlədəki rolu nədir? Gəlin, əvvəl onun sualını müəyyənləşdirir, daha sonra da cümlədəki rolunu tapaq. Nəyi? Budağı. Deməli, burada nəyi sualı verilir? Əgər biz nəyi sualını veririksə, nəyi? Hansı cümlə üzvü ola bilər? Təbii ki, ikinci dərəcəli üzvdür. Gəlin, onu yazaq. İkinci dərəcəli üzv. Və nitq səsi kimi? Budağı. Nəyi? Budağı isimdir. Təbii ki, isimdir və biz də bunu ora qeyd edirik. İsim. İndi isə gəlin, üçüncü sözümüzə baxaq. Üçüncü sözümüz isə kəsdi sözüdür. İndi isə kəsdi sözünü yazaq. Kəsdi. Uşaqlar, kəsdi sözünə sual veririk. Nə etdi? Kəsdi. Və onun cümlədəki rolunu müəyyənləşdiririk. Nə etdi? Xəbər yazırıq və nitq səsi kimi kəsdi, təbii ki, feildir. Nitq səsi xanasında da feil kimi onu qeyd edirik. Buyurun, uşaqlar, artıq mən bir cümləni sizinlə bərabər işlədim, digər iki cümləni isə işləmək artıq sizin işinizdir. Və beləliklə, biz dərs bitdiyidən sonra edəcəyimiz tapşırıqlara nəzər salırıq. Həmin tapşırıqlar bunlardır. Səhifə 96-da çalışma 3 və 8-i yerinə yetirmək lazımdır. Eyni zamanda 9-cu çalışmanı tamamlamaq lazımdır. İkinci tapşırığım isə Üşüyürmü görəsən şeirini oxuyun və oradakı suala cavab tapmaq üçün biraz araşdırma aparın. Növbəti dərsimizdə isə mən sizə kömək məqsədi ilə həmin araşdırmanızın nə istiqamətdə getdiyini birlikdə baxacaq və mən sizə əlavə bir mətn oxuyacağım ki, həmin mətnə əsasən siz həqiqətən də suala cavab tapacaqsınız. Bu qədər uşaqlar, biz artıq dərsimizi yekunlaşdırırıq və sonda təbii ki, koronavirus təhlükəsindən qorunmanın yollarını bir daha yadımıza salırıq. Tibbi maska taxırıq. Ara məsafəni gözləyirik və əllərimizi dezinfeksiya edici vasitələrlə yuyuruq. Belə olduqda həm özümüzü, həm başqalarını koronavirus təhlükəsindən qoruyacaq. Sağ olun, sağlam olun, növbəti dərslərdə mütləq görüşərik. Salam, əziz uşaqlar. Bugünkü dərsimizdə biz sizinlə çox rəqəmli ədədin bir rəqəmli ədədə bölünməsindən danışacağıq. Bu bölmə qalıqlı bölməyə aid olacaq. Dərsliyimizin 59 və 60-cı səhifələrindəki tapşırıqlardan bir neçəsini sizinlə bərabər işləyəcəyik. Gəlin ilk tapşırıqla tanış olaq. Tapşırıqların həllinə başlamazdan əvvəl istərdim bu yazıya diqqət edəsiniz. Gördüyünüz bu ardıcıllıqda hansı qanuna uyğunluq müşahidə edirsiniz?
Diqqətlə baxsaq görərik ki, uşaqlar, bu misallarda bölən eynidir, qismət də eynidir. Lakin bölünən bir vahid artan ardıcıllıqla düzülüb, eyni qayda ilə qallıq da verilmiş misallarda bir vahid artan ardıcıllıqla düzülüb. Həmçinin fikir versəniz, uşaqlar, birinci misaldan istifadə etməklə digər misalların cavabında asanlıqla tapmaq olar. Belə ki, 144-ü 4-ə böldükdə qismət 36-ya bərabərdirsə, asanlıqla 145-də də 4-ün 36 dəfə yerləşdiyini və qalığı isə 145-dən 144-ü çıxmaqla tez bir zamanda müəyyən etmək olar. Eyni qayda ilə digər misalları da asanlıqla yerinə yetirmək olar. Beləliklə, verilmiş bu qalıqsız bölmənin əsasında digər qalıqlı bölmələri də asanlıqla yerinə yetirmək olar. Əgər bu ardıcılığa mən daha bir 148/4 ifadəsini yazsam, artıq 148, 144-dən daha bir 4-ün çox olduğunu göstərir və nəticədə qismətdə 37 ədədini almış olacağım. Bax, bu qanunu uyğunluqdan istifadə edərək, dərslikdə verilmiş bir sıra qalıqlı bölmə misallarını asanlıqla yerinə yetirmək olar. Gəlin dərslikdəki tapşırıqların həllinə başlayaq. Dərslikdə verilmiş ilk misallardan birini mən sizin üçün həll edəcəyəm, digərlərini isə özünüz verilmiş izaha görə həll edərsiniz. Verilmiş misal nümunəsini həll etməyə çalışaq. Əvvəlcə həmişə olduğu kimi qisməti təxminən müəyyən edək. 12271-ə yaxın və 4-ə bölünən 2 yuvarlaq ədədi müəyyən etməliyik. Bunun üçün ədəd oxundan istifadə edə bilərik. 12271-i ədəd oxunda yerləşdiririk və ona ən yaxın olan 2 yuvarlaq ədəd bu 12.000 və 16.000 ədədləri olacaqdır. İndi gəlin həmin o ədədləri 4-ə bölək, 12.000-i 4-ə böldükdə 3.000, 16.000-i 4-ə böldükdə isə bu 4.000-ə bərabər olacaq. Təxminən 3.000 ilə 4.000 arasında yerləşəcəkdir. İndi gəlin həmin misalı sütun şəklində yazılı olaraq yerinə yetirək. Bildiyiniz kimi bölməni ən böyük mərtəbədən başlayacaq. Ən böyük mərtəbə verilmiş misalda 10.000-lik mərtəbəsidir. Lakin 10.000-lik mərtəbəsinin vahidi, yəni 1, böləndən kiçik olduğuna görə mən bölməni 1.000-liklər üzərində aparacağam. 12.000-liyi 4-ə böldükdə qismətə 3.000-liyi əlavə edirəm. Təkrar 3-ü 4-ə vurmaqla qalığın qalıb-qalmadığını yoxlayıram. Qalıq sıfıra bərabərdir. Bölməni yüzlüklərlə davam etdirirəm. 2 yüzlük sayı 4-dən kiçik olduğuna görə bölməni onluqları əlavə etməklə davam edəcəyəm. Yəni 27 onluqla davam edəcəyəm. Lakin bu zaman qismətə daha bir sıfır əlavə etməyi də unutmayın. 27 onluğu 4-ə böldükdə qismətə 6 onluğu əlavə edirəm və təkrar qalığı yoxlamaq üçün 6-nı 4-ə vurub 27-dən 24-ünü çıxıram. Nəticədə 3 onluq qalığımız qalır. 3 onluğa daha sonra 1 təkliyi də əlavə edirəm və 31 təkliyi 4 bölürəm. Nəticədə 7 təklik alınacaq. Təkrar qalığın qalıb-qalmadığını yoxlamaq üçün 7-ni 4-ə vururam və nəticədə 28 təkliyi alıram. Və sonda 3 qalığımız qalır. İndi gəlin bu misalın doğruluğunu qalıqlı bölmənin yoxlanması qaydasına əsasən yoxlayaq. Qalıqlı bölmənin yoxlanması əlamətinə görə qalıq böləndən kiçik olmalıdır. Bu qayda bizdə öz doğruluğunu tapdı. İndi digər ikinci qayda isə qisməti bölənə vurub üzərinə qalığı əlavə etməliyik. Gəlin bölmənin doğruluğunu yoxlayaq. Bunun üçün 3067 ədədini 4-ə vururam. 4 dəfə 7, 28, 2 onluğu yadımda saxlayıram. 24 və 2 onluğu əlavə etdim. 26 onluq, 4-ü 3-ə vurduqda nəticədə 12.268 ədədini aldım. Qalığı da təkrar üzərinə əlavə etsəm, bu zaman 11, 7, və 12.271 ədədini alacağım. Deməli, misalı düzgün həll etmişəm. Bu qaydadan istifadə etməklə digər misalları da özünüz sərbəst həll edərsiniz. Əgər fikir versəz, uşaqlar, bayaq qeyd etmişdik ki, qismət 3.000 ilə 4.000 arasında yerləşəcək. Həqiqətən də aldığımız cavab təxmin etdiyimiz qismətə uyğundur.
İndi gəlin digər tapşırıq nümunələrinə də baxaq. Verilən ədədlərdən əvvəlcə 4-ə qalıqsız bölünənləri, sonra isə qalıqlı bölünənləri seçin və qisməti hesablayın. Əvvəlcə gəlin yadımıza salaq 4-ə bölünmə əlaməti. Necə idi uşaqlar? 4-ə bölünmə əlaməti. Əgər yadınızdadırsa, verilmiş ədədin son 2 mərtəbə vahidi 4-ə bölünürsə, o zaman həmin ədədin özü də 4-ə qalıqsız bölünür. Və yaxud, əgər ədədin son 2 mərtəbə vahidinin sayı 0-a bərabərdirsə, o zaman həmin ədədin özü də 4-ə qalıqsız bölünür. Bax, bu qaydadan istifadə etməklə verilmiş tapşırıqda 4-ə bölünən ədədləri asanlıqla müəyyən etmək olar. Mən həmin ədədləri bu qaydaya görə müəyyən etdim, bölməni yerinə yetirməyə isə sizə həvalə edirəm. Digər tapşırığa baxaq, uşaqlar, bu tapşırıqda isə 3-ə qalıqsız bölünənləri seçmək tələb olunur, daha sonra isə qalıqlı bölünənləri seçib bölməni yerinə yetirmək şərti verilmişdir. Əvvəlcə gəlin 3-ə bölünmə qaydasını yadımıza salaq. 3-ə bölünmə qaydasına görə əgər ədədin rəqəmlərinin cəmi 3-ə qalıqsız bölünərsə, o zaman həmin ədədin özü də 3-ə qalıqsız bölünəcəkdir. Məsələn, 14445 elə həmin verilmiş ədədlərdən birini sizə nümayiş etdirirəm. 14445 ədədini 3-ə böldükdə nəticədə 4815 ədədi alınır. Bir sözlə, bu 3-ə bölünən ədəddir. Bunu isə müəyyən etməyə mənə həmin ədədin rəqəmlərinin cəmi imkan vermişdir. Çünki rəqəmlərinin cəmini topladıqda nəticədə 18 ədədini almışam. 18 ədədi isə 3-ə qalıqsız bölündüyündən, deməli, verilmiş ədədin özü də 3-ə qalıqsız bölünür. İndi gəlin bu ədədlərə diqqət edək. Diqqətlə baxsanız, görəcəksiniz ki, 3-ə bölünən ədədlər məhz qeyd olunmuş bu ədədlər olacaqdır. Deməli, əvvəlcə həmin ədədləri 3-ə bölüb, bölməni yerinə yetirəcəksiniz. Daha sonra isə 3-ə bölünməyən, yəni tam bölünməyən, qalıqlı bölünən ədədlərin bölünməsini yerinə yetirərsiniz. Digər tapşırığa baxaq, bu tapşırıqda isə uşaqlar 5-ə bölünmə əlamətindən söhbət gedir. Artıq siz 5-ə bölünmə əlamətini ötən dərslərimizdən tanıyırsınız, bilirsiniz. 5-ə bölünmə əlamətinə görə ədədin sonu 0 və 5 ilə bitərsə, deməli, həmin ədəd 5-ə bölünür. Gəlin bu ədədlər içərisində 5-ə bölünən ədədləri müəyyən edək. Baxdığınız kimi, bu ədədləri mən sizin üçün müəyyən etdim. Deməli, birinci 5-ə tam bölünən ədədlərin bölünməsini yerinə yetirəcəksiniz. Daha sonra isə qalıqlı bölünən bölmələri də yerinə yetirəcəksiniz. İndi keçək növbəti bir tapşırığımıza, amma o tapşırığı yerinə yetirməzdən əvvəl sizə bugünləri 6-ya və 9-a bölünmə əlamətləri haqqında da məlumat vermək istəyirəm. 6-ya bölünmə əlamətinə görə uşaqlar, həm 2-yə, həm də 3-ə qalıqsız bölünən ədədlər 6-ya da qalıqsız bölünür. Məsələn, bir misal nümunəsi üzərində bunu araşdıraq. 8784 bölünsün 6. Əvvəlcə, həmin ədədin 2-yə bölünmə şərtini yoxlayırıq. Həqiqətən də 8784 ədədi 2-yə qalıqsız bölünür, çünki 2-yə bölünmə əlamətinə görə cüt ədədlər 2-yə qalıqsız bölündüyündən verilmiş bu ədəd də 2-yə qalıqsız bölünəcək. İndi gəlin 3-ə bölünmə əlamətini yoxlayaq. 3-ə bölünmə əlamətinə görə də rəqəmlərinin cəmi 27-yə bərabər oldu. 27-ni də asanlıqla 3-ə bölüb 9-u almaq mümkündür. Bu, o deməkdir ki, verilmiş ədəd həmçinin 3-ə də qalıqsız bölünür. Beləliklə, həm 2-yə, həm də 3-ə qalıqsız bölündüyündən o zaman belə məlum olur ki, verilmiş ədəd də 6-ya qalıqsız bölünəcək. İndi 9-a bölünmə əlaməti ilə tanış olaq, rəqəmlərinin cəmi 9-a bölünən ədədlər isə 9-a qalıqsız bölünür. Gəlin bunu da bir misal üzərində nəzərdən keçirək. Məsələn, 1395 bölünsün 9. Bu ədədin də rəqəmlərinin cəmini toplayaq, nəticədə 18 ədədini aldıq. 18 də bildiyimiz kimi 9-a qalıqsız bölünür. O zaman 1395 ədədi də 9-a qalıqsız bölünəcəkdir. Bax, bu qaydadan istifadə etməklə dərsliyinizin 60-cı səhifəsindəki ikinci tapşırığı yerinə yetirərsiniz. Gəlin, indi bir başqa tapşırıq nümunəsinə də baxaq. Bir bölmə əməlində qismət bütün rəqəmləri eyni olan 3 rəqəmli ədəddir.
Qalıq ən böyük bir rəqəmli cüt ədəddir, bölən isə ən böyük bir rəqəmli ədəddir. Bölünən ən çoxu neçə ola bilər? Əvvəlcə gəlin məsələ həlli addımlarına görə verilənləri bir daha qeyd edək. Qismət bütün rəqəmləri eyni olan 3 rəqəmli ədəddir. Qalığımız ən böyük bir rəqəmli cüt ədəddir. Bölən isə ən böyük bir rəqəmli ədəddir. Bəs nəyi tapmalıyıq? Bölünən ən çoxu neçə ola bilər? Məsələ həllinin addımlarına görə ikinci addımda gəlin düşünək uşaqlar. Bölünənin ən böyük qiymətini tapmaq istəyiriksə, o zaman qismətin də ən böyük qiymətini götürməliyik. Verilmiş şərtdə deyilir ki, qismət bütün rəqəmləri eyni olan 3 rəqəmli ədəddir. Gəlin, bütün rəqəmləri eyni olan 3 rəqəmli ədədləri yazaq və bunların içində təbii ki, bölünənin ən böyük qiymətini tapmaq üçün biz də qismətin ən böyüyünü götürməliyik, yəni 999-u. Beləliklə, qismətimiz 999 olacaq. Qalığımız, məsələnin şərtində verildiyi kimi, qalıq ən böyük bir rəqəmli cüt ədəddir. Bölənimiz isə ən böyük bir rəqəmli ədəddir. İndi gəlin, məsələmizi həll edək. 999-u 9-a vurub, üzərinə 8 əlavə edəcək. Çünki qalıqlı bölmənin yoxlanma əlamətinə görə, əgər qisməti bölənə vurub, üzərinə qalığı əlavə etdikdə bölünən alınarsa, deməli, qalıqlı bölməni düzgün yerinə yetirmişik. Biz isə bölünəni tapmaq istəyiriksə, təbii ki, bu ardıcılığa riayət etməliyik və nəticədə 8999 ədədini almış olacaq. Artıq bölünənimiz məlumdur. Gəlin, həmin bölünəni bölənə bölək və nəticədə həqiqətən də qisməti və qalığı alacaq. Deməli, məsələni düzgün həll etmişik. Bax, bu tapşırığın ikinci B variantında verilmiş şərti, yəni bölünənin ən azı neçə olmasını müəyyən etmək üçün, təbii ki, bayaqları qismətin yerində müəyyən etdiyimiz bütün mərtəbələri eyni olan 3 rəqəmli ədədlər içərisindən ən kiçiyini götürməklə verilmiş şərti ödəyən ədədi asanlıqla taparsınız. Gəlin, bir daha verilənləri və tapacağımızı qeyd edək. Verilənlər, deməli, bölənin 5-ə bərabər olduğunu göstərir. Verilmiş, bax, bu ifadədən artıq bizə məlum olur ki, bölən 5-ə bərabərdir, daha sonra qalıq 4-ə bərabərdir, qismətin yerində dayanan ədəd isə A, bölünənin yerində dayanan ədəd isə B-yə bərabər olacaq. Bax, A-ya müxtəlif qiymətlər verməklə ifadənin qiymətini hesablayıb, B-nin uyğun qiymətini tapa bilərsiniz. Fikir versəz, uşaqlar, bax, bu yazılış elə bizə qalıqlı bölmənin yoxlanmasını göstərən yazılışdır. Həm də onu da qeyd edim ki, uşaqlar, siz artıq 5-ə bölünmə əlamətini bilirsiniz və onu da bilirsiniz ki, 5-ə bölünən ədədlərin elə üzərinə 4-ü əlavə etməklə siz B-nin yerində dayana biləcək ədədləri asanlıqla tapa bilərsiniz. Bu qayda da sizin köməyinizə çatacaq. Bax, belə uşaqlar, bu tapşırığı da həll etməyi sizə həvalə edirəm. Və həmişə olduğu kimi dərsimizin sonunda bir daha sizə pandemiya qaydalarını yadınıza salmaq istəyirəm. Mütləq gigiyena qaydalarına əməl edin. Sağ olun, sağlam olun. Gələn dərsimizdə görüşənə qədər. Hələlik. Salam əziz uşaqlar, gününüz uğurlu olsun. Uşaqlar, deyirlər ki, orqanizmi qorumağın əsas şərti sağlam həyat tərzidir. Bəs görəsən, orqanizmimizin sağlamlığını qorumaq üçün hansı əsas amillər vardır? Bugünkü dərsimizdə həmin amilləri bir-bir təhlil edəcəyik, orqanizmimizi qorumağın yollarını öyrənəcəyik. İlk növbədə orqanizmin sağlamlığını qorumaq üçün sudan istifadə eləmək lazımdır. Əziz balalar, siz bilirsiniz ki, nerv kürəsinin çox hissəsini su təşkil eləyir. Bu, insan orqanizmində də belədir. İnsan orqanizminin çox hissəsini, daha dəqiq desək, 80%-ni su təşkil eləyir. İnsan bir sutka ərzində çoxlu su itirir və bu itkini bərpa eləmək lazım olur. Bunun üçün gün ərzində 2 litrə yaxın su içmək lazımdır. Uşaqlar, əgər bizim bədənimizdə su çatışmamazlığı olsa, onda bizim orqanizmimiz zəifləyər və müxtəlif xəstəliklərin yaranmasına səbəb olar. Digər
sağlamlığımızın korunması için vacib şartlardan biri düzgün qidalanmadır. Uşaqlar, düzgün qidalanma çox yemek demek değil. Düzgün qidalanma sağlam qidalanma demektir. Bəzən uşaqlar elə bilirlər ki, çox qidalanmaq sağlamlıq demektir. Əksinə, çox yedikdə bizim deməli, həzim orqanlarımız gücə düşür və bu hallar tez-tez təkrarlandıqda orqanizmimiz zəifləyir və müxtəlif xəstəliklər yaranar. Düzgün qidalanma sağlamlığın əsas şərtlərindən biridir. Qida rejiminə əməl etmək, yəni gündə 3 dəfə stol arxasında əyləşib normal qidalanmaq sağlamlığımızın vacib şərtlərindən biridir. Uşaqlar, normal qidalanmadan danışdıq və burada əsas sağlamlı qidalanmanı vurğulamaq istəyirəm. Yəni, vitaminlərlə bol olan meyvə tərəvəzlərin qəbul edilməsi əsas şərtdir. Biz bu günləri sizinlə qida piramidasına nəzər salacaq və hansı qidalardan daha çox istifadə etdiyimizi və yaxud da ki, daha az istifadə etməli olduğumuzu özümüz də görəcəyik. Uşaqlar, un məmulatlarından, məsələn, taxıl, düyü, makaron, un məmulatlarından istifadə bizim gündəlik qida rasionumuzun çox hissəsini təşkil etməlidir. Növbəti piramidanın yuxarı mərtəbəsinə baxaq, burada isə tərəvəzlər və meyvələr göstərilmişdir. Və onların, deməli, tərəvəzlərdən, meyvələrdən istifadənin faydalı olduğu göstərilmişdir. Meyvə və tərəvəzin istifadəsi orqanizmimizin güclənməsinə, immunitetimizin artmasına səbəb olacaq qidalardır. Piramidamızın növbəti mərhələsinə baxaq, burada gördüyünüz kimi artıq az miqdarda istifadəsi tövsiyə olunur. Məsələn, süd məhsullarından, peyndir və digər ağartı məhsullarından istifadə nəzərdə tutulur. Ət, balıq, sonra quş əti, yumurta, paxlalı bitkilər, qoz, fındıq və s. çərəzlər piramidamızın bu hissəsinə aid ola bilər. Piramidanın ən uc nöqtəsində isə daha az istifadə etməli olduğumuz ərzaqlar göstərilmişdir. Burada müxtəlif növ yağlar, şirniyyatlar, qazlı içkilər və s. göstərilib. Uşaqlar, siz də bu piramidanı yadınızda saxlayın və çalışın ki, gündəlik qida rasionunuzu bu şəkildə formalaşdırasınız. Əziz balalar, sağlam qidalanmadan danışdıq, amma bəzi uşaqlar vardır ki, onlar ayaqüstü yeməkləri yeməyə vərdiş ediblər və ayaqüstü yeməklərdən istifadə edirlər. Amma bu cür qidalar insan orqanizmi üçün çox zərərlidir və müxtəlif xəstəliklərin yaranmasına gətirib çıxardır. Məsələn, fast food adlandırdığımız ayaqüstü yeməklər, şirin, qazlı içkilər çox təhlükəlidir və onlardan bacardığımız qədər az istifadə etməliyik. Bəzən insanlar bu və ya digər çıxılmaz hallarla rastlaşırlar və elə düşünürlər ki, düşdükləri vəziyyətdən çıxış yolu tapa bilməyəcəklər. Belə olan halda insan stres keçirdir. Stres, qorxu, həyəcan, çıxılmaz vəziyyətdə olmaq, çarəsizlik, ümidsizlik hisslərinin yaşanması deməkdir. Belə olanda orqanizm zəifləyir və bununla mübarizə aparmağa çalışır, ancaq bu da orqanizmin zəifləməsinə səbəb olur. Ona görə çalışmaq lazımdır ki, bu cür hissləri özünüzdən uzaqlaşdırın. Çünki stres insanın orqanizminin zəifləməsinə və bədənin xəstələnməsinə səbəb olur. Eyni zamanda insan kifayət qədər dincəlməlidir. Hətta insan yorğun olanda da onun orqanizminə mənfi təsir göstərir. Yorğun insan əsəbi olur, hər xırda şeyə görə hirslənir. Əsəbləşmək də, əziz balalar, sağlamlığımız üçün çox zərərlidir. Sağlamlığımızı qorunmağın digər şərtlərindən biri də fiziki hərəkətdə olmaq, fiziki təmrinlər etməkdir. Fiziki təmrinləri istirahətlə də birləşdirmək lazımdır. Bu zaman yorucu olmayan gəzintilər, sevimli işlə məşğul olmaq, dostlarla ünsiyyətdə olmaq da faydalıdır. Əziz balalar, sağlamlıq haqqında danışdıq, burada yuxu rejimini də vurğulamaq lazımdır. Yuxu rejiminin pozulması orqanizmin yuxuya olan ehtiyacının ödənməsinə mane olur. Hər bir insan yuxu rejiminə xüsusi diqqət yetirməlidir. Əziz balalar, ən azı 8 saat yatmaq lazımdır. Bilirsiniz niyə? Çünki sizin bədəniniz tez yorulur və istirahətə ehtiyac yaranır. Bəzən uşaqlar gecə saatlarına qədər televiziya qarşısında əyləşirlər, verilişlərə baxırlar. Bu isə çox ziyanlıdır. Eyni zamanda oturaq vəziyyətdə qalmaları, hərəkətsiz olmaları da bir başqa onların sağlamlığına ziyan vurur. Ona görə vaxtı-vaxtında yatın ki, bədəniniz də gümrah olsun.
Uşaqlar, gündəlik həyatımızı mobil telefonlarsız təsəvvür etmək mümkün deyil. Amma siz bilirsinizmi ki, mobil telefonların şüası insan orqanizmi üçün nə dərəcədə ziyanlıdır? Uşaqlar bəzən aşırı dərəcədə lazım oldu olmadığı mobil telefonlardan istifadə edirlər. Özü də lazımi şəkildə deyil, oyuncaq kimi. Əziz balalar, mobil telefonlar böyüklərə nisbətən uşaqlara daha tez və daha çox ziyan vurur. Belə ki, kiçik uşaqların kəllə sümüyü hələ nazidir və ona görə də onların beyinlərinə şüa daha tez çatır. İnkişaf etməkdə olan beynə də təsəvvür edin ki, şualama necə birbaşa mənfi təsir göstərəcək. Əziz ballar, bəzi ölkələrdə 12 yaşına qədər olan uşaqlara hətta telefon istifadə edilməsi belə qadağan edilmişdi. Amma telefondan düzgün şəkildə istifadə edildikdə o bizim ən lazımlı köməkçimiz ola bilər. İndi mən sizə mobil telefondan istifadə edərkən əməl etməli olduğunuz qaydaları söyləyəcəm. Uşaqlar, həmin qaydalar sizin dərsinizdə də verilib. Mobil telefonla mümkün qədər az danışmaq lazımdır. Yatarkən mobil telefonu yastığın altına qoymaq olmaz. Daxili orqanları şüalanmadan qorunmaq üçün mobil telefonu paltarın cibinə qoymaq olmaz. Onu çantada daşımaq daha təhlükəsizdir. Elektrik şəbəkəsinə qoşulu olanda telefondan istifadə etmək düzgün deyil. Evdə mobil telefonu söndürmək və ev telefonundan istifadə etmək daha yaxşı olar. Əziz balalar, əgər siz də bax bu qaydalara əməl etsəniz, onda telefon, mobil telefonların sizə heç bir ziyanı dəyməyəcəkdir. Əziz şagirdlər, son dövrlərdə həyatımızı kompüytersiz təsəvvür etmək mümkün deyil. Hər bir sahədə kompüterdən istifadə etmək artıq vacib bir şərt olmuşdur. Və ona görə də sizinlə biraz kompüterdən istifadə qaydaları, orqanizmimizə zərəri toxunmadan ondan yararlanmağı haqqında danışmaq istəyirəm. Yəqin ki, kompüterlər insanlara nə üçün lazımdır, siz də bilirsiniz. Məlumat öyrənmək üçün, məktublaşmaq üçün, informasiyanı ötürmək üçün, uzaq məsafədə olan yoldaşlarımızla danışmaq üçün və s. iş görmək üçün və bir çox funksiyaları özündə daşıyır. Yəni, kompüter vasitəsilə çox işlər görmək olar. Amma bəzən insanlar həddən çox aşırı dərəcədə kompüter qarşısında əyləşirlər. Hətta yemək yeyə monitora baxır. Bilirsiniz uşaqlar, bu insan orqanizm üçün çox təhlükəlidir. Bu cür hallar baş verdikdə insanın tənəffüsü, həzm prosesi çətinləşir. Və əlbəttə ki, bu hallar tez-tez baş verdikcə insanın bədəninin, insan orqanizminin xəstələnməsi qaçılmaz olur. Əziz ballar, bu mövzunu bir az da ətraflı danışmaq istəyirəm və sizə indi kiçik bir video çarx təqdim olunacaq. Həmin video çarxda kompüterdən istifadə qaydaları göstərilmişdir və diqqətlə məni də dinləyin. Həyatımızı kompütersiz təsəvvür etmək mümkün deyil. Demək olar ki, bütün sahələrdə kompüterə ehtiyac var. Kompüterdən düzgün istifadə etməklə onun ziyanlı təsirlərinin qarşısını almaq olar. Monitor qarşısında uzun müddət hərəkətsiz dayanmaq olmaz. Gözləri kompüterin mənfi təsirindən qorumaq üçün monitorun ekranı çox parlaq və çox tünd olmamalıdır. Kompüter olan otağın havasını tez-tez dəyişmək lazımdır. Kompüteri yataq otağına qoymaq düzgün deyil. Kompüterdən həddən çox istifadə edən insanlarda kompüter asılılığı yaranır. Vaxt keçdikcə onlar tənhalaşıb özlərinə qapanırlar. Eyni zamanda, əgər siz kompüter qarşısında düzgün otursaz, o zaman beliniz ağrımayacaq, gözləriniz yorulmayacaq. Bunun üçün bir neçə qaydaya əməl etməniz kifayət edəcək. Masanın hündürlüyü 65-70 cm olmalıdır. Hündürlüyü dəyişə bilə belə uyğun stuldan istifadə olunmalıdır. İstifadəçinin kompüterlə uzaqlığı 50-70 cm olmalıdır. Sağlamlığının qayğısına qalan hər kəs bu tövsiyələrə əməl etməlidir. Əziz balalar, biz orqanizmimizin sağlamlığının qorunmasının müxtəlif amilləri ilə tanış olduq. Hər gün səhər gimnastikası etmək, yatmazdan öncə təmiz havada olmaq, sağlam, vitaminli qidalanmaq, bol su içmək, yuxu rejiminə əməl etmək və digər amillər insanın orqanizmini xəstəliklərə qarşı dözümlüdür. Əlavə olaraq, orqanizmimizə virus və bakteriyalardan da qorumalıyıq. Əziz uşaqlar, koronavirus adlı xəstəliyin gündən-günə yayıldığı bir dövrdə, xüsusilə
gigiyena qaydalarına əməl etmək lazımdır. Əllərinizi tez-tez sabunla yumalısınız, spirtdən istifadə etməlisiniz, tibbi maskalardan istifadə etməlisiniz. Baxın, uşaqlar, bu cürə gigiyena qaydalarına riayət etsəniz və əlavə olaraq bol vitaminli meyvə, tərəvəz yesəz, xəstəlik sizdən uzaq olacaq. Əsas odur ki, bu qaydalara riayət edin. Sağlamlığınızın qayğısına ilk növbədə özünüz qalmalısınız. Uşaqlar, indi isə gəlin tapşırıqları yerinə yetirək və mövzunun nə dərəcədə mənimsədiyimizi öyrənək. Tapşırıq sizin dərsliyinizdədir. Səhifə 62, tapşırıq 1. Cümləni tamamlayıb dəftərinizdə yazın. Uşaqlar, belə bir cümlə verilib, su içməyin orqanizm üçün böyük əhəmiyyəti var. Çünki orqanizmdə müxtəlif xəstəliklər baş verə bilər və bu da orqanizmi müxtəlif xəstəliklərdən qoruyur. Növbəti sual. Uşaqlar, burada işıqfor təsvir olunmuşdur. Lakin bu işıqfor yol nəqliyyatında istifadə olunan işıqfor deyil, bu bizim qida işıqforumuzdur. Yəni, qırmızı işıq qidalar, sarı işıq qidalar, yaşıl işıq qidalar. Uşaqlar, sizcə hansı qidalar qırmızı işıq qidalarına, sarı işıq qidalarına və hansı yaşıl işıq qidalarına aid ola bilər? Bəli, uşaqlar. Yaşıl işıq qidalarına sağlamlıq üçün faydalı məhsullar aid ola bilər. Yəni, onları yeməyə qəbul etmək əksinə faydalıdır. Nadir hallarda istifadə edilməli məhsullar isə sarı işıq qidalarına aid oluna bilər. Lakin istifadəsi orqanizma zərər vura biləcək məhsullar isə qırmızı işıq qidalarına aid ola bilər. Uşaqlar, sizə tapşırığım, baxın, hər qidanın növünə aid olaraq bir cədvəl tərtib etməyiniz olacaq. Keçək növbəti tapşırığa. Burada mobil telefon uşaqların orqanizmi üçün nəyə görə təhlükəli hesab olunur? Gəlin düşünək uşaqlar. Mobil telefon uşaqların təhsildən yayınmasına səbəb olur. Uşaqlara mobil telefon almaq ailə büdcəsinə ziyan vurur. Yoxsa uşaqların kəllə sümüyü böyüklərə nisbətən nazidir? Bəli, uşaqlar, həqiqətən də böyüməkdə olan uşağın kəllə sümüyü böyüklərə nisbətən daha nazik olur. Ona görə də onlar şüallanmağa daha çox məruz qalırlar. Növbəti tapşırığımız isə mən sağlamlığımı qorumaq üçün mobil telefon və kompüterdən necə istifadə etməliyəm adlı cədvəli tamamlamaq olacaq. Uşaqlar, bunu özünüz yerinə yetirərsiniz, mobil telefon və kompüter olaraq iki sxem çəkərsiniz və burada mobil telefonun, kompüterin sağlamlığınızı qorumaq üçün necə istifadə etməli olduğunuzu yazarsınız. Əziz balalar, sonda sizə bir tapşırığım da olacaq. Mən orqanizmimi virus və bakteriyalardan necə qoruyuram adlı siyahı da tərtib edib yazarsınız. Ümid edirəm ki, həqiqətən də orada yazdıqlarınıza əməl etmiş olursunuz. Bugünü bu qədər. Sağ olun, növbəti dərslərdə görüşərik. Salam, əziz uşaqlar. Bugünkü dərsimiz İhan Sebastian Bach və Azərbaycan muğamı Bayatı Şirazdır. Bu günləri biz sizinlə 3-cü bölməyə keçirik. Bu bölmədə biz sizinlə dünya xalqlarının musiqisi arasında keçilməz sərhədlər yoxdur mövzusunda araşdırmalar aparacağıq. Bu doğrudan da belədir. Gəlin də sizinlə mövzumuza keçək. Bu mövzuda biz sizinlə İhan Sebastian Bach'ın Takkata və Fuga əsərinə nəzər yetirəcəyik və bununla bərabər Bayatı Şiraz muğamını izləyəcəyik. Dərsliyimizin 36-37-ci səhifəsində bu məlumatlarla tanış ola bilərsiniz. Burada siz musiqi üçlüyünü və İhan Sebastian Bach'ın portretini görürsünüz. Dahi alman bəstəkarı İhan Sebastian Bach bir çox xalqların musiqi intonasiyalarından məharətlə öz əsərlərində istifadə etmişdir. O, öz həyat və yaradıcılığı müddətində heç vaxt Almaniyadan kənara çıxmamışdır. Əziz uşaqlar, bəs bu musiqi əsərlərini o necə yazmışdır? İhan Sebastian Bach ən çox polifonik, çox səsli əsərlər bəstələmişdir. Bu günləri biz sizinlə İhan Sebastian Bach'ın orqan aləti üçün
re minor takkata ve fugasını dinleyecek. Orqan hansı musiqi alətidir? Bilirsiniz mi? Gəlin araşdıraq. Orqan aləti içərisində körüklər olan borulu musiqi alətidir. Əziz uşaqlar, orqanlarda həm əllərlə, həm də ayaqlarla çalmağa klavişlər vardır. Bu alətə ərqanun da deyirdilər. Bax, takkata və fugasını məhz bu alət üçün, orqan üçün bəstələmişdir. Əziz uşaqlar, takkata və fuga nə deməkdir? Takkata musiqi əsəridir. İtalyan dilindən toxunmaq, əl dəymək deməkdir. Fuga isə latın sözü olub, yürümək deməkdir. Takkata və fuga əsəri ifaçıdan çox böyük məharət, çalğı məharəti tələb edir. Bu əsərlər ciddi qanunlara tabi olaraq bəstələnir. Gəlin indi sizinlə Alman bəstəkarı Eagan Sebastian Bach'ın re minor takkata və fugasından bir hissəni dinləyək. Əziz uşaqlar, əsər xoşunuza gəldi mi? Bəli, çox gözəl əsər idi. Bəs bu əsər sizə nə isə xatırladır mı? Hansısa musiqi əsərini xatırladır mı? Bəli, bu əsər Azərbaycan klassik muğamı Bayatı Şiraz'ın intonasiyalarını xatırladır. Sanki Eagan Sebastian Bach Bayatı Şiraz muğamının səs düzümündən istifadə edərək Takkata və Fuga əsərini bəstələmişdir. Gəlin sizinlə Bayatı Şiraz muğamının səs düzümünü dinləyək. Burada biz Eagan Sebastian Bach'ın takkatasının ilk notlarının, ilk melodiyasının, özəyinin intonasiyalarını eşitdik. Bəs siz deyə bilərsiniz, axı Eagan Sebastian Bach heç vaxt Almaniyadan qırağa çıxmayıb. Öz həyatı boyu həmişə Almaniyada yaşamışdır o. Belə ehtimal edilir ki, indiki dövrdə olduğu kimi, keçmişdə də tacirlər bir ölkədən o biri ölkəyə gedirmişlər. Və orada şərqdən gələn tacirlər Bayatı Şiraz muğamını oxumuş ola bilərdilər. Və beləliklə Eagan Sebastian Bach bu melodiyanı eşitmiş və öz əsərini bəstələmişdir. Əziz uşaqlar, burada siz musiqi üçlüyü görürsünüz. Musiqi üçlüyündə biz xanəndə, tarzən və kamança ustasını görürük. Bu üçlüyə muğam üçlüyü də deyilir. İndi isə gəlin sizinlə Bayatı Şiraz klassik muğamının Bərdas şöbəsindən bir hissəni dinləyək. Halkınım, hanıma gelme, çile şeytana bak.
Əziz uşaqlar, indi isə gəlin sizinlə dinlədiyimiz bu iki əsər arasında oxşar və fərqli cəhətləri müəyyən edək. Cədvəldə biz görürük ki, re minor takkata və fuqası və Bayatı Şiraz muğamının bərdaş şöbəsi yerləşdirilib. Əziz uşaqlar, bərdaş muğamda giriş hissəyə deyilir. Səsləndiyi musiqi alətlərin adları. Re minor takkata və fuqası hansı aləti ilə səslənirdi? Orqan, bəli, düzdür. Bəs Bayatı Şiraz muğamındakı bərdaş şöbəsi? Bəli, cavablarınızı eşidirəm. Düzdür. Burada biz dəf, tar və kamançanı gördük. İndi isə bu əsərlərin oxşar cəhətini izah edək. Bəli, oxşar cəhəti onların melodiyasında idi. Əziz uşaqlar, bəs fərqli cəhətləri nədə idi? Bəli, cavablarınızı eşidirəm. Birinci əsəri bəstəkar bəsləmişdir. İkinci əsəri isə xalq nümunəsidir. Bəli, muğamlarımız dildən dilə keçərək bugünə qədər bizə gəlib çatmışdır. Muğamlar, xalq mahnıları, xalq rəqsləri xalq tərəfindən bəstələnir. Bundan əlavə, bu əsərlərin bir fərqli cəhəti də vardır. İoqan Sebastian Bach-ın takkata və fuqası musiqi alətində ifa üçün nəzərdə tutulub. Bayatı Şiraz klassik muğamını isə xanəndə səs ilə ifa edir. Nəticədə biz deyə bilərik ki, Avropa bəstəkarları şərq musiqisindən bütün dövrlərdə istifadə etmişlər. Buna sübut olaraq, Alman bəstəkarı Iogan Sebastian Bach-ın re minor takkata və fuqasını göstərmək olar. Deməli, bununla biz sübut etdik ki, dünya xalqlarının musiqisi arasında keçilməz sərhədlər yoxdur. İndi isə gəlin sizinlə görkəmli Azərbaycan bəstəkarı Səid Rüstəmov haqqında danışaq. Bəstəkar Səid Rüstəmov çox məşhur musiqi əsərləri bəstələmişdir. O, uşaqları da yadından çıxartmamışdır. Onun Sürəyya, Nefçi Qız, Sumqayıt, Mən Sülhə Səs Verir mahnıları indi də oxunur. Onun musiqili komediyalarda çox məşhurdur. Əziz uşaqlar, musiqili komediya yadınızdadır mı? Nə demək idi? Musiqili komediyalar komik xarakterli musiqi səhnə əsərlərdir. Səid Rüstəmovun Durna, Rəisin Arvadı musiqili komediyaları vardır. İndi isə gəlin sizinlə bəstəkar Səid Rüstəmovun şair Mirmehdi Seyidzadənin sözlərinə bəstələdiyi Bulaq mahnısını öyrənək və oxuyaq. Durna gözlü sərin bu uşaqlar. Bununla da dərsimiz bitdi. Öyrəndiyimiz mahnıları, dinlədiyimiz musiqi nümunələrini təkrar yadınıza salmağı unutmayın. Özünüzü qoruyun, özünüzü və ailənizi qoruyun. Əllərinizi tez-tez yuyun, ara məsafəsi saxlayın. Bilmədiklərinizi böyüklərdən soruşun. Sağ olun, hələlik.